Avqustun 13-ü axşam saatlarında Kəlbəcər rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Müdafiə Nazirliyindən bildirilib ki, hadisə nəticəsində hərbi qulluqçular Leytenant Həsənli Eldar Müşfiq oğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Cəfərovanar Müstəqim oğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçuların yaxınlarına və əzizlərinə dərin hüzünlə başsağlığı verir.